ən zəngin bölgə bu bölgədir. Mineral su ehtiyatlarının 40% təkcə burada formalaşmışdır. Burada. Amma onlar bizim faydalı filiz yaltaqlarımıza da təcavüz ediblər. Sözün həqiqi mənasında. Bütövlükdə onlar ekoloji terror törədiblər. Təsəvvür edin, 30 il bizim özümüzün qurduğumuz, daha doğrusu bizim qurub yaratdığımız, tikdiyimiz evdə onlar 30 il yaşadılar, axırda evləri də yandırıb getdilər. Bu ərazilər 30 il müddətində 100 min hektardan artıq ərazidə yanğınlar törədirlər, bilə-bilə. Yanğın da nə deməkdir? Yanğın faciədir. Faunamıza, floramıza, biomüxtəliyimizə çox böyük ziyanlar vurmuşlar. Təbii ki, bunların hamısı müvafiq araşdırma işləri aparılır, monitoringlə aparılır, qiymətləndirmə işləri aparılır. Bunlar beynəlxalq qurumlar qarşısında məsələ qaldırılacaq və onlar törətdiyi vandalizm, vandallara görə, vəhşiliklərə görə, ekoloji terrora görə cavab verməli olacaqlar. Bu bölgənin meşələri Banitet nöqtənəzən çox qiymətli meşələrdir. Çox qiymətli meşələrdir. Növ zənginliyinə görə də, qiymətinə görə də yüksək banitetlidir. Təsəvvür edin, 1 santimetr humus qatı, çürüntü qatı deyir, formalaşması üçün ən azından 300 il vaxt lazımdır. Amma bu vandallar neyinib? Torpağın 3000 bitkasını, qatını daşıyıb aparmışlar. Və təbiətə nə qədər bunlar ziyan vurmuşlar. Bu çayın mənbəyində yerləşən Qacaran mis molibden, Qafan mis filiz saflaşdırma kombinatının toksiki tullantıları, eyni zamanda həmin şəhərlərin məişət çirkab suları birbaşa təmizlənmədən Oxçusaya axıdılır. Bu da həmin çayda ağır metalların Nurmudun dəfələrlə çox qeydə alınmasına gətirib çıxarır. Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən Fransız çaylarda aparılan mütəmadi monitorinqlər göstərir ki, Oxçusayın çirklənməsi digər transsərhəd çaylardan daha çox belə qeydə alınmışdır. İşğaldan azad olunmuş Qarabağ bölgəsi və ətraf rayonlarda 167 faydalı qazıntı yataqları qeydiyyata alınmışdır ki, bunlardan da 11-i Zəngilan rayonu ərazisində mövcuddur. Bu Zəngilan rayonu ərazisində hal-hazırda dayandığımız ərazi Oxçuçay mərmərləşmiş üzlük daşı yatağının sahəsidir və burada bu hissə alabaşlı sahəsi adlanır. Oxçuçay mərmərləşmiş üzlük daşının ümumi ehtiyatı 6 milyon 618 min kub metr təşkil edir. Bu hissədə çıxış hissəsi isə hesablanıb və sahə balansına qeydiyyata alınmışdır ki, bu həmin sahə ümumi ehtiyatın bir hissəsini təşkil edir. Lakin nə qədər istismar işləri aparıldığı müəyyənləşdirilməyib hələ ki. İşğala qədərki dövrdə bu ərazidə istismar işləri aparılmayıb. İşğal dövründə aparılmış istismar miqdarını müəyyənləşdirmək üçün isə ərazinin təmizlənməsi və yenidən geoloji təftiş işlərinin aparılmasına ehtiyac vardır. Ondan sonra müəyyənləşdirəcək ki, bu ərazidə nə qədər deməli üzlük daşı xammalı istismar olunub və nə qədər ziyan vurulub. Bəsirçay Dövlət Təbiət Qoruğu öz unikal landşafı, öz unikal ekosistemi ilə fərqlənir. Belə ki, Azərbaycan Respublikası Qırmızı Kitabına düşmüş Şərq Çinarları, yəni Nadir Şərq Çinarı ağacının yayıldığı Azərbaycanda ən böyük arealdır Bəsirçay Dövlət Təbiət Qoruğu. Təbii ki, bu işğaldan öncə belə idi və bu qoruq 1974-cü ildə Heydər Əliyevin təşəbbüsü ilə yaradılmışdır. Və elə qoruğun yaradılmasının əsas məqsədi də məhz xan çinarları, yəni şərq çinarlarının qorunmasından ibarət idi. Və 107 hektar ərazini əhatə edirdi qoruq işğaldan öncə. Hal-hazırda qeyd edeyim ki, ilkin monitorinqlərə əsasən demək, qoruğun əksər hissəsi məhv edilmişdi, yəni şərq çinarları ağacları. 107 hektar olmasına baxmayaraq 100 hektara qədəri məhz şərq çinarından ibarət idi. Digər ərazi isə qarışıq meşədən ibarət idi. Ümumiyyətlə qeyd eləməliyəm ki, buradakı ağacların orta yaşı 150-dən 200-ə qədər yaşı əhatə edirdi. Hətta burada 1200-1500 ilə qədər olan şərq çinarı ağacları da mövcud idi.